İtaliyanın Qarabağlı, Kərimbəyli və Qırxçıraq kəndlərinə mavi yanacaq verilib. 1575 abonent təxminən 9000-ə yaxın əhalini əhatə edən kəndlərin qazlaşdırılması üçün 112 kilometrdən çox daşıyıcı və paylayıcı qaz xətləri çəkilib. 1575 sayğac quraşdırılıb. Abonentlərə bir pilləli qaz verilişi sistemi qurulub ki, bu da orta təzyiqin sabit saxlanılmasına imkan yaradır. Açılış mərasimində çıxış edən rayon icra hakimiyyətinin başçısı Tahir Kərimov sakinləri mavi yanacaq almaları münasibətilə təbrik edib, bildirib ki, ilin sonuna kimi daha iki kəndə təbii qaz veriləcək. Azərqaz İstehsalat Birliyinin baş direktor Mavini Ziyad Cəlil isə ölkədə qazlaşdırılma ilə bağlı qarşıya qoyduğu vəzifələrin salyanda uğurla icra olunduğunu söyləyib. Ötən gecə paytaxtda çox maraqlı aksiya keçirilib, video